Talasemiya xəstəliyi səhiyyənin diqqətindən kənarda qalmır. Ölkəmizdə nikahdan öncə bu xəstəliyə görə yoxlamaların zəruriliyi və qanuna uyğunlaşdırılması da bunu deməyə imkan verir. Körpə yaşlarında talasemiyadan əziyyət çəkən uşaqlar müayinə və müalicə olunduğundan xəstəlik nəzarətdə saxlanır. Hal-hazırda Respublika Talasemiya Mərkəzində 2600-ə qədər talasemiyalı xəstə dispanser qeydiyyatdadır. Onlardan 950-si daim qan alır. Respublika üzrə Cənub və Qərb bölgəsində talasemiyalı xəstələr daha çoxdur. Xəstəlik iki daşıyıcı valideyn səbəbli yaranır. Elə buna görə də nikahdan öncə gənclər yoxlanır. Məqsəd bu problemi aşkarlamaq və hər iki tərəfə lazımi tibbi məlumatları verməkdir. Məqsəd talasemiya xəstəliyinin ümumiyyətlə Azərbaycandan qarşısının alınmasıdır. Yəni bu xəstəliklə dünyaya gələn uşaqların artıq olmamasıdır. Yəqin ki, bunun da nəticəsini biz yaxın gələcəkdə görəcəyik. Uşağım dünyaya gələndən bildi ki, talasemiya xəstəsidir. Ondan sonra 4 il müddətində müalicə olundu, qan köçürüldü və 2014-cü ildə sümük iliyi transplantasiyası əməliyyatı baş tutdu. Artıq 2 ildir ki, sağlam həyata qovuşub. Məsləhət görərdim, evlənmədən öncə müayinə olunsunlar ki, yəni ən azından bilsinlər ki, bunlar gələcəkdə nə gözləyir. Biz bilmirdik. Şəxsən mən uşağımdan sonra bilmişəm ki, mən daşıyıcıyam. Və o, əgər evladları varsa, xəstə bir evladları varsa, yəni hər ay onlar mütəmadi olaraq müayinə olunması, vaxtı-vaxtında qan köçürülməsi, yəni ki, onlar inkişafdan geri qalmamaq üçün. Onlar mütləq o müalicədən keçməlidirlər, o qan köçürülməlidir vaxtı-vaxtında ki, o tənzimlənsin bədəndə, inkişaf geri qalmasın. Respublika Talasemiya Mərkəzi Beynəlxalq Transplantasiya Mərkəzinə üzv olmaqla qeyri-donor təşkilatına çıxış qazanmağa çalışır. Xəstələr daha rahatlıqla müalicə olub, problemlərinin həllini tapmaq istəyirlər. 2014-cü ilin may ayından artıq bizdə sümükili talasemiya müalicəsinin radikal müalicəsi, talasemiya xəstəliyinin radikal müalicəsi sümükili transplantasiya əməliyyatı keçirilir. Lakin hal-hazırda biz ancaq allogen qohum sümükili transplantasiya əməliyyatları keçirilir. Yəni allogen qohum sağlam bacı və yaxud da qardaşı olan xəstədən, əgər uyğunluq testindən sonra bu xəstələrə biz sümükiliyi köçürdük. Beynəlxalq transplantasiya təşkilatına üzv olmaq da məqsəd biz qeyri, yəni dünya donor təşkilatına çıxmaq və respublikamızda donor olmayan xəstələrin donorunu xaricdən, yəni bura cəlb etməklə həmin problemi olan şəxslərin problemini həll etməkdir. Və bu da hal-hazırda Cənab Nazirin özünün birbaşa nəzarətindədir və bunun üçün lazım olan sənədlər təqdim olmuş və yaxın gələcəkdə, çox güman ki, bu il, yəni yaxın gələcəkdə bu məsələ öz müsbət həllini tapacaqdır. Qan donorluğu ilə bağlı, yəni bilirsiniz ki, bu könüllü olaraq aparılır və hal-hazırda Respublika Talasemiya Mərkəzinin qan köçürülməsinə ehtiyac olan xəstələrin qanla təminatında heç bir problem yoxdur və yüksək səviyyədə təmin olunurlar. 2015-ci ildə Talasemiya Mərkəzinin laboratoriyasına yeni avadanlıqlar gətirilib. Burada dünya standartlarına uyğun əməliyyatlar həyata keçirilir. Maksimum səviyyədə xəstəliklə mübarizə aparılır. Aparılan bütün transplantasiya əməliyyatları dövlət proqramı çərçivəsində Səhiyyə Nazirliyi tərəfindən həyata keçirilib. Səhiyyə Nazirliyi tərəfindən regionlarda olan həkimlərin Talasemiya Mərkəzinə ezam olunmaları ilə yanaşı, mərkəzdə çalışan həkimlərin də regionlara ezam olunaraq keçirdiyi görüşlər geniş əhali kütləsinin maariflənməsi üçündür.